Son günlər Azərbaycanda yeni cərimə növləri tətbiq edilməyə başlanıb. Məsələn, 30 iş günündə 7 dəfə dərsi buraxan şagirdlərin valideynləri 100 manat məbləğində cərimələnəcəklər. Bundan başqa, evdə səs salanlar, valideynlərinə baxmayan övladları da cərimələr gözləyir. Millət vəkili Vahid Əhmədov hesab edir ki, cərimələrin bir neçə dəfə artırılması büdcəni doldurmaq məqsədi daşımır. Deputatın fikrincə, qəbul olunan qərarlarda dövlət büdcəsinin də əlavə vəsaitlə doldurulması nəzərdə tutulub. Büdcədə neftin qiyməti 50 dollardan götürülüb. Amma yanvar ayında neftin qiymətində dəyişiklik olması gözlənilir. Büdcədə 2016-cı il üçün hər hansı bir problem yoxdur. Bu il oktyabr ayında sahibkarlığın inkişafı ilə əlaqədar bir sıra qanunlar qəbul edildi. Dövlət tərəfindən vergilər azaldıldı. Bunların hamısı büdcə ilə bağlı məsələlər idi. Əlbəttə, dövlət büdcəsinə əlavə vəsaitin daxil olması da nəzərdə tutulub. Hansı sahədə həddindən artıq hüquq pozuntusu baş verirsə, bu məsələlər mütləq baxılır. Təkcə insanlar yox, hüquqi şəxslər üçün də cərimələrin miqdarı artırılıb, deyə Vahid Əhmədov bildirib.